Navimax, sevdikləriniz daim yanınızda. Son vaxtlar əksər avtomobillərə duman əleyhinə ışıqlar quraşdırılır. Bəzi hallarda isə belə ışıqlar avtomobil istehsal olunarkən maşına quraşdırılır. Bu həm avtomobilə gözəllik qatır, həm də dumanda hərəkəti asanlaşdırır. Lakin bəzi sürücülər duman olmadığı vaxtlarda belə duman əleyhinə ışıqlardan istifadə edir. Bəs duman əleyhinə ışıqların cəriməsi var? Avtosferas xəbər verir ki, bu barədə Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin baş inspektoru polis mayoru Araz Əskərli AutoFM verilişində aparıcının sualını cavablayıb. O bildirir ki, bu ışıqlar adından da bəlli olduğu kimi duman əleyhinədir. Duman əleyhinə olan ışığın məqsədi nədir? Duman əleyhinədir, da adından bəllidir. Günün gün orta çağı onu yandırıb cəmaatın gözünü çıxaran adam başa düşmür ki, bu ışıq cihazlarından istifadə etmə qaydasını pozur. Bunun elə özünün 30 manat cəriməsi var. Yol polisə mətər saxlayır, bu harda yazılır, necə olur, mən bunu bilmirdim. Bak görürsünüz, bak siz bilmədiyinizdən ki, nə qədər adam əziyyət çəkir. Nəqliyyat vasitəsinin istismarı qaydalarının pozulması, ətrafdakı insanlara qarşı hörmətsiz münasibətin nəticəsidir. Və yaxud da o avtomobilin o qabağını qaldırıb idarə edənləri. Özün yolu görmürsən bir, avtomobilin işıqları yol üçün vurulur, yoxsa səmanı işıqlandırırsan, neyinirsən, kimə hörmətsizlik edirsən, ətrafdakı insanlara mı hörmətsizlik edirsiniz, həmin o qaydaları təmin edən şəxslərə mi hörmətsizlik edirsiniz, yoxsa özünüzə mi hörmətsizlik edirsiniz, belə eqayis yanaşma tərzi olarmı? Qeyd edək ki, yollarda hərəkət edərkən istər ışıq, istərsə də digər vasitələrdən istifadə zamanı digər insanlara qarşı humanist yanaşmaq lazımdır. Nəzərə alınmalıdır ki, yol hamının rahat hərəkət üçün təşkil olunub və başqalarının rahatlığını pozmağa heç kimin haqqı yoxdur. Nərmin Əkbər, Avtosferas. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.